Koç. Gün çətin, lakin maraqlı olsun. İşdə lazımsız mübahisələrdən qaçmağa çalışın, onlar yalnız daha faydalı bir işə ayıra biləcəyiniz vaxtı alacaqlar. Çətin ki, plana uyğun hərəkət edə biləsiniz, gözlənilməz hadisələr və ya gözlənilməz xəbərlər olacaq. Beləliklə, improvizə etməyə hazır olun. Heç olmasa, bugün inadkar, tərs olmayın. Çevik, kompromislərə meyilli, dil tapmağa hazır olun. İşdə rəhbərlik və həmkarlarla olan çoxdankı fikir ayrılıqlarını aradan qaldırın. Belə olarsa, çalışma ritminin artdığını, mühitin yaxşılaşdığını hiss edəcəksiniz. Günün başlanğıcı demək olar ki, narahatlıq olmadan keçməyəcək. Gözlənilməz hadisələr sizi planlarınızı dəyişməyə məcbur edəcək, diqqətinizi tamamilə yeni vəzifələrin həllinə yönəltməli olacaqsınız. Baş verənlərə rəhmən bədbin olmayın, ruhdan düşməyin. Kiçik qələbələrə sevinməyi bacarın. Alış-veriş, anlaşma, sövdələşmə, müqavilələr üçün əlverişli zamandır. Gəlir istisna deyil. Pulla ehtiyatlı olun, bu vaxt əməliyyatlar və alışlar üçün uyğun zaman deyil. Köhnə dostlar və yeni tanışlarla görüşmək üçün mükəmməl vaxtdır. Onlar sizinlə vacib məlumatları bölüşəcək, maraqlı bir şey təklif edəcəklər. Qarşınıza yeni hədəflər qoyacaqsınız və sürətlə irəliləyəcəksiniz. İşinizin çoxluğuna baxmayaraq, bir çox məsələni həll edəcək və uğurlu nəticələr qazanacaqsınız. Ulduzlar kariyera mövzusunda əhəmiyyətli irəliləyişlər olacağını da istisna etmir, ikiqat aktivliklə çalışın. Heç olmasa, bugün inadkar, tərs olmayın. Çevik, kompromislərə meyilli, dil tapmağa hazır olun. İşdə rəhbərlik və həmkarlarla olan çoxdankı fikir ayrılıqlarını aradan qaldırın. Belə olarsa, çalışma ritminin artdığını, mühitin yaxşılaşdığını hiss edəcəksiniz. Yeni nə isə istəyirsinizsə, imicinizlə eksperimentlər edə bilərsiniz. İdmanla məşğul olmaq effektiv nəticə verəcək. Yaşam enerjiniz çoxdur, yorulmayacaqsınız, yaxınlarınızla ünsiyyət sizi sevindirəcək. Onlar sizi nəinki mükəmməl başa düşəcəklər, həm də bir çox ideyalarınızı dəstəkləyəcəklər və lazım gələrsə, hər şeydə həvəslə kömək edəcəklər. Çətin ki, kimsə cazibənizə biganə qala bilsin. Buğa. Bugün çox şey diqqətinizi ən vacib olana cəmləmək və xırda şeylərə diqqətinizi yayındırmamaq bacarığınızdan asılı olacaq. Siz mürəkkəb məsələləri həll edə, çoxdan mümkün olmayan işlərin öhdəsindən gələ biləcəksiniz. Günün ilk yarısında müstəqil hərəkət etmək daha yaxşıdır, lakin sonradan yəqin ki, arxalana biləcəyiniz köməkçiləriniz olacaq. Yaşam və fəaliyyət arealında yenilənmələr aparmaq üçün əlverişli zamandır. Alış-veriş etmək olar. Bəyəndiyiniz əşyanı və ya məhsulu almaq üçün pul xərcləməkdən çəkinməyin. Səfər və ya səyahətə hazırlaşmaq, planlaşdırmaq, təşkilati məsələləri həll etmək olar. Uğursuz, əlverişli olmayan gündür. Qüvvələrinizi olduğundan az saymayın. Bədxah və düşmənləriniz hesab etdiyiniz qədər qüdrətli deyillər. Münaqişələrdən yayının. Uğur qazanacağınıza şübhəniz olmasa da, kəskin rəqabət mübarizəsinə rəvac verməyin. Peşəkar fəaliyyət prosesində yaranan problemlər və çətinliklər ilk baxışda göründüyü qədər ciddi deyil. Ailə məsələlərini, məişət problemlərini nəzərdən qaçırmayın. İşlərin hamısının öhdəsindən gəlmək üçün çox səy göstərmək lazım deyil. Səyahətlər mümkündür. Dostlarınız və ya qohumlarınız sizi müşayiət edərsə, xüsusilə yaxşı nəticə verəcəklər. Bir çox mövzuda daha diqqətli olmalısınız. Ətrafda baş verəcək hadisələrə hazır olun. Çünki situasiya sizi yeni qərarlar verməyə sövq edəcək. Romantik müstəvidəki əlaqənizə mənfi təsirlər olacaq. Səhv qərar verəcəyiniz ehtimal olunur. İkili əlaqələrdən qaçmağınız məsləhətdir. Bugün səfərə yollansanız, sizi yeni tanışlıqlar gözləyəcək, yenilikləri həvəslə əxs edin. Tədbiqi yaradıcılıqda qüvvənizi sınayın, alış-verişə və sövdələşmələrə tələsməmək daha yaxşıdır. Bugün tamamilə lazımsız şeylərə, bəzi xırda alışlara əhəmiyyətli məbləğdə pul xərcləmək riskiniz var, amma romantik münasibətlər baxımından gün əlverişli olacaq. Burada bir çox buğaları yaxşılığa doğru dəyişiklik gözləyir. Faydalı əlaqə ehtimalı var, hətta adətən tənqidi yanaşanlarda da yaxşı təəssürat yaradacaqsınız. Buğa ailəsini xoş xəbər gözləyir.
həm özünüz, həm də yaxınlarınız üçün vacib olan məsələnin uğurla başa çatması mümkündür. Əkizlər, biznesdə təşəbbüs göstərin, indi bunun üçün ən yaxşı vaxtdır. Müttəfiq tapmaq gözlədiyinizdən daha asan olacaq. Ən cəsarətli ideyalarınız belə, şübhəsiz ki, dəstək alacaq. İş dəyişikliyi və ya uzunmüddətli əməkdaşlığın başlanması ilə bağlı danışıqlar uğurlu olacaq. Peşəkar fəaliyyət müstəvisində və şəxsi münasibətlərdə sürprizlər yaşana bilər. Yaşananlara ilk əvvəl təəccüblənəcəksiniz. Lakin sonradan hadisələr sizə rutin təsir bağışlayacaq. Arzuladığınız təklifi alanda belə sevinə bilməyəcəksiniz. Sizin iradəniz xaricində inkişaf edən hadisələrə hazır olmalı və təmkinlə davranmalısınız. Maddi durumunuzun yaxşılaşacağı xəbəri də var ehtimal ki, qazanc gətirəcək gün yaşayacaqsınız. Şərikli işlərdə daha məsuliyyətli olmalısınız, maraqlı tanışlıq, romantik münasibətlərin başlanması ola bilər. Əgər vacib bir iş planlaşdırırsınızsa, israrlı olmağa hazır olun. Günün ilk yarısı çətin, mürəkkəb, laubəlidir. Problemlərin sayı artacaq. Səfər, səyahət və alış-veriş üçün münasib gün deyil. Maraqlandığınız işlə məşğul olun. Rəğbət bəslədiyiniz, önəm verdiyiniz insanlarla təmaslarda səmimi olun. Belədə qarşılıqlı inam və səmimiyyəti qoruya biləcəksiniz. Nə isə gizlətmək cəhdləri uğursuzluğa düçardır. Uzun müddətli planlar qurursunuzsa, onları yaxınlarınızla müzakirə edin. Emosional durumunuzu kontrolda saxlayın, ciddi hallarda uğurun dərhal əldə edilməsi mümkün deyil. Çətinliklər gözləmədiyiniz yerdə də yarana bilər. Ancaq ulduzlar sizin tərəfinizdə olacaq və hər şey mütləq nəticə verəcək, xoş görüşlər ola bilər. Maraqlarınızı və hobbinizi bölüşən insanlarla tanış olmaq şansınız olacaq. Şübhəsiz ki, tezliklə birlikdə həyata keçirmək istədiyiniz yeni planlar, ideyalar ortaya çıxacaq, qida rasionuna diqqət yetirin. Tamahkarlıq etməyin, artıq yeməyin. Faydalı olmayan ərzaq və təamları rasiona daxil etməyin, evdə həmişəkindən daha çox narahatlıq olacaq. Ancaq bu, əhvalınızı korlamayacaq. Siz ixtilafın əsl səbəbinin nə olduğunu başa düşəcək və hər şeyi düzəldə biləcəksiniz. Xərçəng. Gün yaxşı keçəcək, lakin bəzi kiçik anlaşılmazlıqlardan qaçmaq çətin olacaq. Xırda şeylərə görə əsəbləşməməyə çalışın, kimsə sizi dərhal düzgün başa düşmürsə, özünüzdən çıxmayın. Görüləcək yeni işlər və maraqlı tapşırıqlar sizi ruhlandıracaq və müsbət əhval-ruhiyyə qazanmağa kömək edəcək. Dostların dəstəyi də pis olmaz. İndiyədək həll olunmaz, müşkül sayılan məsələləri asanlıqla çözə bilərsiniz. Darıxdığınız insanla qəfil görüş baş tuta bilər. Bir zamanlar sıx münasibətlərdə olduğunuz, amma sonradan təmasları kəsdiyiniz insanla görüş olacaq. Əlaqələrin bərpasının gərəkli olub-olmadığını düşünün. Günün başlanğıcı olduqca gərgin olacaq. Dərhal həllini tələb edən problemlər yarana bilər. Onlara diqqət yetirmək üçün planlaşdırılan işləri təxirə salmalı olacaqsınız. Ancaq tək hərəkət etmək lazım deyil, həm köhnə dostlar, həm də yeni tanışlar sizə kömək etməkdən məmnun olacaqlar. Başqalarının görmədiyini fərq etmək qabiliyyətinə ehtiyacınız olacaq. Təfərrüatlarına tam bələd olmadığınız işi görməkdən çəkinməyin. Detalları tez qavrayacaq, uğur əldə edəcəksiniz. Problemlərinizi inandığınız insanlarla müzakirə edin. Səhhətinizə fikir verin. Müvəqqəti halsızlıq, soyuq dəymə və ya zökəm ehtimalı var, fiziki işlər ağır olmamalıdır. Özünüzü çox yormayın. Fikirlərinizi bölüşməkdən qorxmayın, çoxları onları dəstəkləyəcək, planların həyata keçirilməsində iştirak etmək istəyəcək. Həyat yoldaşınızla münasibətlərə göz gəzdirin. Yaxşı olar ki, bu müstəvidə mülayimlik nümayiş etdirəsiniz. Belə etsəniz müsbət nəticə də əldə edəcəksiniz. Yeni sövdələşmələr, şərikli işlər gündəmə gələcək. Aldığınız təkliflər əsasında gəlir qazanacağınız bildirilir. Yaşlı qohumlarla ünsiyyətdə səbirli, soyuqqanlı olun. Bugün onlarla dil tapmaq asan deyil. Məişət qayğıları və ya maliyyə məsələləri fikir ayrılıqları ilə ixtilaf yarada bilər. Pulla ehtiyatlı olmalısınız. Bu, planlaşdırılmamış alışlar və əməliyyatlar üçün əlverişli gün deyil.
Bununla belə hədiyələr, xoş sürprizlər və hətta gözlənilməz maliyyə gəlirləri ehtimal olunur. Şir. Gün çox yorucu ola bilər. Gözlədiyinizdən bir az daha çox iş olacaq və ilk növbədə nə ilə məşğul olacağınız dərhal aydın olmayacaq. Bu vəziyyətdə çox güman ki, məsləhətləşmək üçün heç kim olmayacaq, buna görə də təcrübənizə və sağlam düşüncənizə etibar edin. Rəğbət bəslədiyiniz insanda özünüzlə bağlı xoş hisslər yaratmaq üçün əlverişli zamandır. Təbii, səmimi olun. Olduğundan artıq görünməyə çalışmayın. İşdə rəhbərlik və həmkarlarla münasibətlər harmonik olacaq. Rəqiblər sizinlə aşkar qarşı durmaya cürət etmirlər. Həddindən artıq işləməməyə çalışın. Bugün bəzi ciddi və məsuliyyətli işlərdən daha çox istirahət üçün daha uyğundur. Vacib qərarlar verməkdə tələsməmək daha yaxşıdır. Vəziyyəti başa düşmək, necə hərəkət edəcəyinizi anlamaq üçün vaxt lazımdır. Başqalarının məsləhətinə etibar etməyin. Ünsiyyət mövzusunda şansınız yüksək olacaq. Dostlar və həmfikirlərlə ünsiyyət dəstəyini almaq istədiyiniz insanlarla görüş üçün gün münasibdir. İşgüzar danışıqlar yaxşı nəticə verəcək. Münasibətlərdə sərinlik yaranarsa, onu aradan qaldırmaq asan olmayacaq. Maliyyə və əmlak məsələlərinin müzakirəsi üçün əlverişli zaman deyil. Alış-verişdə bədxərclik etməyin, əyləncə isə ümidləri doğrultmayacaq. Bugün daha çox şərikli işlər, səyahət, media, ticarət mövzularının həyatınızda önə çıxması gözlənilir. Büdcənizi nəzərdən keçirmək, təhlil etmək üçün uyğun bir dövrə daxil olmuşsunuz. İş və kariyerə mövzuları da bugün üçün əsas mövzulardandır. Ailə tədbirləri, dostlarla görüşlər və romantik görüşlər də yaxşı keçəcək. Gözlənilməz hədiyələr, xoş sürprizlər mümkündür, maliyyə baxımından uğurlu gündür. Gəlirlər gözləniləndən də artıq ola bilər. Hədiyə istisna deyil. İşlərdən birinin nəticəsi sevindirəcək. Yaradıcılıq prosesinin özü nikbin hisslər yaradır, çox gözlədiyiniz görüşlər istədiyiniz qədər asan və xoş keçməyə bilər. Bununla belə nəticə çıxarmağa tələsməyin. Çox güman ki, tezliklə eyni insanlarla danışmaq üçün başqa bir fürsətiniz olacaq və sonra hər şey lazım olduğu kimi olacaq. Kiçik pul gəliri ehtimalı var. Qız, günün sürprizlərsiz keçməsi ehtimalı azdır. Ancaq onlar sizi çaşdırmayacaq və əhvalınızı pozmayacaqlar. Vəziyyəti tez bir zamanda düzəldəcəksiniz və necə hərəkət edəcəyinizi dərhal anlayacaqsınız. Həmkarlarla və rəhbərliklə münasibətlərdə yaxşılığa doğru dəyişikliklər ola bilər. Mübahisələr üçün daha az səbəb olduğunu hiss edəcəksiniz və bu sizi məmnun edəcək. Bir gün üçün anlaşılmazlıqlar və çətinliklərin sayı ifrata çatacaq. Ruhdan düşməyin. Hər şey yoluna düşəcək. Problemləri həll edən zaman əzmkar olun. Müttəfiqlərin yardımlarına arxalanaraq rəqibləri üstələyin. Gün ünsiyyət üçün çox əlverişli olacaq. Qeyri-adi görüşlər mümkündür, sizin üçün vacib bir romantik münasibətə yol açan tanışlıq baş tutacaq. Bir çoxları bir zamanlar əziz tutduqları insanlarla yenidən əlaqə qurmaq, küsülü olduqları insanlarla barışmaq imkanı əldə edəcəklər, yaxınlarınızdan biri ilə bağlı xoş xəbər, ailədə xoş hadisələr mümkündür. Qarışıq və mürəkkəb gündür. Mühüm işləri bir qədər təxirə salın. Səbrli və soyuqqanlı olun. Qarşınıza qoyduğunuz məqsədə çatmaq asan olmayacaq. Adi vaxtlarla müqayisədə münaqişə yaranması ehtimalı yüksəkdir. Son zamanlar hər kəsi çox narahat edən maliyyə və məişət problemləri həll oluna bilər. Günorta alış-veriş üçün əlverişli zanandır. Siz daha asta hərəkət etməyə üstünlük verdiyiniz zamanda işlər və görüşlər bunun tam əksini tələb edir. Bugündən etibarən şəxsi əlaqələrinizdə, evlilik həyatınızda bəzi məsələləri nəzərdən keçirə bilərsiniz. Gün daha çox şərikli işlər, səyahət baxımından əlverişlidir. Romantik əlaqələrdə istəklərinizin qarşılığını tapmayacağınız ehtimal edilir. Orqanizminizin imkanlarını olduğundan artıq dəyərləndirməyin. Hamı kimi sizin də istirahətə ehtiyacınız var, etiraf etmək istəməsəniz də belədir. Gördüyünüz işlərin sayını, fəaliyyət intensivliyini bir qədər azaldın. İfrat yorğunluq səhhətinizdə problemlər yarada bilər, günortadan sonra həddindən artıq işləməyin.
Həyat potensialınız bir qədər azalacaq, yəqin ki istirahat etmək və gündəlik qayğılardan qaçmaq istəyəcəksiniz. Vacib görüşləri, eləcə də uzun səfərləri təxirə salmaq daha yaxşıdır. Tərəzi Ünsiyyət üçün əlverişli gündür. Həm işgüzar görüşlər, həm də şəxsi görüşlər yaxşı keçəcək, çox fərqli insanlarla anlaşa biləcəksiniz. Kimdənsə kömək və ya məsləhət istəsəniz, çətin ki, rədd etsin. İctimai çıxışınız yaxşı olacaq. Bugün sizi böyük maraqla dinləyənlər arasında biraz sonra işə götürən və ya iş ortağı tapa biləcəksiniz. Sizi qətiyyətli və inadkar insan saymayan insanlar yanıldıqlarını anlamalıdırlar. Buna nail olun. Sədlərə və maniyələrə fikir vermədən məqsədə doğru inamla irəliləyin. Bədxahlarınızın ehtimallarının puç olduğunu göstərin, hədəfə daha tez çatın. Peşəkar fəaliyyət müstəvisində ciddi uğurlar əldə edə bilərsiniz. Gəlir əldə olunması və ya vəzifənin artması istisna deyil. Bugün həmişəkindən daha tez-tez diqqət mərkəzində olacaqsınız və şübhəsiz ki, bundan həzz alacaqsınız. Haqqında əvvəllər çox eşitdiyiniz insanlarla tanış olmaq fürsəti yaranacaq. Mümkündür ki, yeni dostlar tapasınız. Zamanla romantik münasibətlər də başlaya bilər. Tərəfdaşla işgüzar danışıqlar üçün əlverişli zamandır. Günün ikinci yarısında ağır işin öhdəsindən gəlmək üçün etibar etdiyiniz insandan yardım istəyə bilərsiniz. Ev və ya ofis üçün mürəkkəb texnika almaq olar. İşgüzar səfər yaxşı nəticə verəcək. Əyləncə isə gözlədiyiniz təəssüratı yaratmayacaq, bugün şəxsi işlərinizə diqqət yetirin. Sevdiyiniz insanın həyatı ilə bağlı mövzulara önəm verin, birlikdə planlar qurun. Gəlirinizin olacağı da istisna edilmir. Ev və ailə həyatınızda yaşadığınız çətinliklər və problemlər geridə qalacaq. Bu sferada artıq daha rahat hərəkət edəcəksiniz. Günün ilk yarısı kifayət qədər sakit və proqnozlaşdırıla bilən olacaq, ikinci yarı şübhəsiz ki, sürprizlər gətirəcək. Çox güman ki, onlar xoş olacaqlar. Dərhal razılaşmaq istədiyiniz ruhlandırıcı təkliflər istisna edilmir. Yaxınlarınızla bugün ən mübhəm, pünhan məsələlərlə bağlı danışa bilərsiniz. Sizi dürüst anlayacaq, dəstəkləyəcəklər. Ailəvi istirahətdə əhvalınız yaxşılaşacaq, işlərinizi tez həll edəcəksiniz, keçilməz maniyələr olmayacaq. Gözlənilməz səfərlər mümkündür. Onlar yaxşı alınacaq, ətraf mühitin dəyişməsi sizə fayda verəcək. Axşam uzaqdan xoş xəbərlər vəd edilir. Əqrəb Bugün özünüzü həmişəkindən daha tez-tez diqqət mərkəzində tapacaqsınız və yəqin ki, bundan necə istifadə edəcəyinizi tez başa düşəcəksiniz. Faydalı tanışlıqlar və görüşlər ehtimal olunur, səmərəli əməkdaşlıq və uzun dostluq başlaya bilər. Bir çoxları əvvəllər görmədikləri istedadlarınıza diqqət yetirəcəklər. Bacarıq və biliklərinizə kimsənin qiymət vermədiyini düşünməyin. Bu, yanlışdır, illüziyadır. Bugün təriflənmir və dəyərləndirilmirsinizsə, deməli, sizə ya paxıllıq edirlər, ya da kimsə hisslərini açıqlamağa utanır. İşgüzar danışıqlar və görüşlər üçün əlverişli zamandır. Yalnız öz fikri ilə mövqeyini absolyut həqiqət hesab edənlərin yanlış düşündüklərini deyə bilərsiniz. Çox məhsuldar gündür. Həmişəkindən daha çox planlarınız olsa belə, hər şeyin öhdəsindən mükəmməl gələcəksiniz. Şanslı təsadüflər mümkündür. Zərər görməyəcəksiniz, buna görə də uğurlu şərait sayəsində gözlədiyinizdən daha çox şey əldə edəcəksiniz. Bunun üçün kömək tələb olunmayacaq. Yaxın ətrafınızdakı insanlarla münasibətlər gərginləşə bilər. İndiyədək əla münasibətlərdə olduğunuz insanlarla belə dil tapmaq çətinləşir. Başqalarına sinirlənirsiniz. Lakin özünüzün də səhvlərə yol verdiyinizi etiraf etmək istəmirsiniz. İnformasiya axınında özünüzü itirməyin. Aldığınız məlumatlar arasında səhih və yalan olanları müəyyənləşdirin. Yaşlı qohumların məsləhətləri sizə yardım edə bilər, bəzi gözlənilməz xəbərlər, ailədə dəyişikliklər ola bilər. Köhnə tanışların, çoxdan görmədiyiniz qohumların ziyarətləri istisna deyil. Ümumi planlar yarana bilər və hər kəs böyük həvəslə onların həyata keçirilməsinə başlayacaq, romantik məzmunlu tanışlıq ehtimalı yüksəkdir. Yaradıcılığa söykənən işlərinizdə planlarınızı yaxşı koordinasiya edəcəksiniz.
Bugün tamamlanması lazım olan mövzular gündelik tekrarlanan işleriniz dövriyeye girecek. İşlemekten korkmayacak birçok işinizi halledeceksiniz. Müttefiklerinizle işbirliğinizde bazı çetinlikleriniz olabilir. Satış, reklamla bağlı meselelerde yaşadığınız çetinlik ve problemler geride kalacak. Bizneste daha dikkatli olmalısınız. Eğer siz tamamıyla yeni bir iş görürsünüzse, məqsədinize tez çatacağınızı gözlememelisiniz, səbirli olmak daha yaxşıdır. Eğer tanış problemlere ciddi yanaşsanız, öhdəsindən yaxşı geleceksiniz. Ox atan. Əhəmiyyətli ve çetin bir iş götürməyin vaxtı gəlib. Çox güman ki, bugün məqsədinize tez nail olacaqsınız. İntuisiyanız sizə ən qısa yolu tapmağa, hətta kiçik səhvlərdən qaçmağa və pis niyyətli insanların qurduqları tələlərə düşməməyə kömək edəcək. Əvvəllər əldə edilmiş biliklər də faydalı olacaq. Ancaq başqalarının məsləhətləri son dərəcə lazımsız olacaq. Köhnə dostlar və ya əvvəlki iş yerinizdəki sabiq həmkarlarınızdan alınan xəbərlər sizi sevindirəcək. Uzun müddətdən bəri uğurlu və effektiv fəaliyyət göstərdiyiniz insanlardan birindən işgüzar təklif alacaqsınız. Maliyyə məsələlərini həll edə bilərsiniz. Bugün həyata sevgi ilə, keyflə baxacaqsınız. Birjada sərmayə qoyanlar üçün möcüzə ola bilər. Bugündən etibarən şəxsi həyatınızda, davranış və vərdişlərinizdə yeni dəyişikliklər gözlənilir. Tamamlanması lazım olan və gündəlik təkrarlanan işlərlə məşğul olun. Həddən ziyadə ehtiyatlı olun. Sayıq, sərrast davranın. Macera vəd edən olaylar təhlükəli ola bilər. Yeni dostlar tapa bilərsiniz. Romantik münasibətin başlanma ehtimalı çox azdır. Kimdənsə xoşunuz gələrsə, hissləriniz qarşılıqlı olmayacaq. Özünüzə əlavə problemlər yaratmayın. Hadisələrin sizə əlverişli olmayan məcrada inkişafı üçün təkanlardan qorunun, olaylara standart olmayan baxış, yaradıcı yanaşma tələb edən məsələləri həll etmək üçün əlverişli zamandır. Başladığınız eksperiment uğurla başa çatacaq. Ünsiyyət üçün asan gün deyil. Səhər bəzi köhnə çətinliklər və problemlər yada düşə bilər, uzun müddətdir davam edən narazılıqların yaxınlarınızla razılaşmaya mani olması mümkündür. Lakin müsbət tendensiyaların təsiri sürətlə artacaq, pulla bağlı hər şeydə daha diqqətli olmağa dəyər. Siz qeyri-ciddiliyə meyillisiniz, buna görə israfçı xərclər, uğursuz alışlar mümkündür. Gün adi işlər üçün münasibdir, onları tez idarə edə bilərsiniz, yaşam potensialı səviyyəsi yüksəkdir. Enerjinizi konkret məqsədə və ya hədəfə yönəltsəniz, özünüzü əla hiss edəcəksiniz, yaxşı xəbərlər və maraqlı təkliflər ola bilər. Əvvəllər ehtiyatlı və uzaq olan insanlar indi ünsiyyətdə təşəbbüskar olacaqlar və bu sizi sevindirəcək. Ahəngdar şəkildə inkişaf edən və çoxlu parlaq duyğular verən romantik bir əlaqənin başlanğıcı mümkündür. Oğlaq. Günün ilk yarısında başqaları ilə anlaşmaq asan olmayacaq. Hətta çoxdan tanıdığınız insanlar bəzən sizi səhv başa düşəcəklər. Evdə xırda şeylərlə bağlı mübahisələr və qanqaraldıcı anlaşılmazlıqlar mümkündür. Ancaq narahat olmayın, çünki çox keçmədən müsbət tendensiyaların təsiri güclənəcək və hər şey yaxşılaşacaq. Günün başlanğıcı yaxşı olacaq. Bu zaman uzaqdan xoş xəbərlər, eləcə də xoş görüşlər, imtina etmək istəmədiyiniz təkliflər mümkündür. Əzmkarlığınız sayəsində böyük hədəflərə nail olacaqsınız. Bəziləri çətin suallara cavab tapacaqlar. Yaxınlarla yaxşı dil tapacaqsınız. Ulduzlar sevgilinizə və ya uşaqlarınıza pul xərcləyərkən ürəkli olmağı məsləhət görür. Şəxsi müstəvidə baş verən anlaşılmazlığa aydınlıq gətirəcəksiniz. İşlərinizin bugündən etibarən qaydaya düşəcəyi təxmin edilir. Ev üçün faydalı əşyalar, məsələn, mebel və ya məişət texnikası ala bilərsiniz. Kiçik pul axını ehtimalı var, rəğbət bəsləmədiyiniz, hətta zəhləniz gedən insanlarla çalışmalı olacaqsınız. İrada, tənqidə sakit reaksiya verin. Enerjiniz çoxdur. Onu gərəkli məcraya yönəltsəniz, gün sözün əsl mənasında uğurlu olacaq. Xırdalıqlara vaxt sərf etməyin. Mühüm işlə məşğul olun. Əmlakla bağlı məsələni həll etmək, təmirlə məşğul olmaq, tikintiyə başlamaq olar. Konstruktiv olmayan tənqidləri qulaq ardına vurun. Məntiqli tənqiddən isə nəticə çıxarın.
Bilge işgüzar maraqlarınızın olduğu insanlarla görüş üçün əlverişli zamandır. Peşəkar və ya kommersiya fəaliyyətini müzakirə etmək olar. Dostlarla təmaslar və ya romantik münasibətlərin perspektivi yoxdur. Rəğbət bəslədiyiniz insanlarla belə dil tapmaq çətinləşir. Bugün şəxsi həyatınızla bağlı məsələləri kimsə ilə müzakirə etməyin. Belə davranışın heç bir faydası yoxdur. Qonaq qəbul etmək olar. Belə də vaxtınız daha xoş keçəcək, gəzinti sizi yuxusuzluq problemindən qurtaracaq, bütün lazımı məlumatları vaxtında toplaya biləcəksiniz və bu, səhvlərdən qaçmağa imkan verəcək. Kiçik pul axını ehtimalı var. Dolça. Nəticələr almağa tələsməsəniz və ya qeyri-ciddi davranmasanız, gün yaxşı keçəcək. Səhər üzərinizə götürdüyünüz işlərə ciddi yanaşın. Onlar asan olmaya bilər, amma yenə də istədiyiniz nəticəni əldə edəcəksiniz. Bu yaxınlarda tanış olduğunuz insanlar çox güman ki, kömək təklif edəcəklər. Əvvəlcədən hazırladığınız planları reallaşdırmaq üçün yaxşı gündür. Xırdalıqlar və detallar fikrinizi yayındırmasın. Bütün diqqəti əsas işə yönəldin. İkinci dərəcəli işlərlə etibar etdiyiniz insan maraqlana bilər. Gəlir və hədiyə istisna olunmur. Pulla bağlı hər şeydə diqqətli olmağa dəyər. Böyük alışlar etməzdən, sövdələşmələr bağlamazdan əvvəl iki dəfə düşünün. Etibarlı tərəfdaşlarla məşğul olmaq daha yaxşıdır. Bu, bir çox xoşa gəlməz məqamlardan qaçmağa imkan verəcək, günün qalan hissəsi əlverişli olacaq. Çoxdandır həyatlarında nə isə dəyişmək istəyən dolçalar yeni tərzdə hərəkətə başlamaq üçün çoxlu imkanlar qazanacaqlar. Həm köhnə tanışlarınızla, həm də bu yaxınlarda ilk dəfə tanış olduğunuz insanlarla anlaşmanız asan olacaq. Əlverişli gün deyil. Emosional fon mürəkkəbdir. Qıcıqlı, hirsli, emosional olmayın. Hisslərin təsiri altına düşərək sonradan peşman olacağınız addım atmayın. Maliyyə məsələlərinin həlli hətta planlaşdırılmış alış-veriş üçün uğurlu zaman sayılmaz. Əvvəlcədən hazırlanmış plana riayət etmək çətindir. İmprovizələr sizi sinirləndirə bilər, bir çox dolçalar çox faydalı məsləhətlər alacaq və onlara qulaq asacaqlar. Bəzi planlarınızı istədiyiniz kimi davam etdirməkdə çətinlik çəkəcəksiniz. Bəzi həll edilməli məsələlər və qərarsızlığınız sizi tərəddüd içində qoyacaq. Hakim ola bilməyəcəyiniz hadisələr qarşısında səbir göstərməlisiniz. Öz-özünüzə qapılmaq və keçmişi incələmək bəlkə doğru olardı, lakin işlərinizlə maraqlanmalısınız, rəğbət bəslədiyiniz insanlar sizdə narahatlıq yarada bilərlər. Hisslərinizi gizlətməyin. Bugün açıq danışaraq sizi maraqlandıran məsələlərə konkret cavablar ala bilərsiniz. Onlardan bəzilərini ən yaxın vaxtlarda gerçəkləşdirməyə çalışın, gününüzü elə planlaşdırın ki, istirahət etmək üçün kifayət qədər vaxtınız olsun. Bu gün ortadan sonra yığılmış yorğunluq səbəbindən özünüzü çox yaxşı hiss edə bilməyəcəyiniz, əsəbi və ya xırda şeylərə görə qıcıqlana biləcəyiniz zaman xüsusilə vacibdir. Balıq. Vacib məsələlərin həllində tələsməyin. Fikirlərinizi toparlamaq və düzgün düşüncə çərçivəsinə daxil olmaq üçün sizə bir az vaxt lazımdır. Hisslərinizi başa düşmək asan olmayacaq, bəzi balıqlar səbəbini anlamadan narahat ola bilərlər. Yaxınlarınız kömək edəcək. Onların dəstəyini aldıqdan sonra dərhal özünüzü daha yaxşı hiss edəcəksiniz. Yaxın ətrafınızdakı insanlar sizə pis olmayan məsləhətlər verirlər. Bildiyiniz kimi davranaraq kobud səhvlərə yol verməyin. Bugün aldığınız dərslər faydalı ola bilər. İşdə kariyera inkişafı ilə bağlı məsələləri rəhbərliklə müzakirə etmək olar. Maaşın artırılması məsələsini də gündəmə gətirin. Yekun cavabın bir qədər sonra veriləcəyinə hazır olun. Günün başlanğıcı şübhəsiz ki, çoxlu narahatlıq və həyəcan gətirəcək. İntuisiyanız çox güclüdür. Məhz onun sayəsində dürüst qərarlar qəbul edin. Yolunuzdan sapmayın, məqsədə doğru qətiyyətlə irəliləyin. Əməl və qərarlarınız yaxın ətrafınızdakı insanlara ekstravagant, qəribə, orijinal təsir bağışlasa da istiqaməti dəyişməyin, hətta ən sakit balıqlar belə onlardan qaça bilməyəcəklər. Başqaları ilə anlaşmaq çətin ola bilər, onların sözləri və hərəkətləri sizi qıcıqlandıra və ya çaşdıra bilər.
Ancaq tezliklə müsbət tendensiyaların təsiri artacaq, əhval ruhiyyəniz yaxşılaşacaq və ünsiyyət daha çox zövq verəcək. Müşküllə qarşılaşmış insana zəruri yardım edin, məsləhət verin. Yaxın ətrafınızdakı insanlarla təmaslarda problemlər yaranmayacaq, ciddi səhvlərə yol verməyəcəksiniz, əvvəllər alınmayan işlərin öhdəsindən gələcəksiniz. Yaxınlarınıza kömək etmək, hamını narahat edən bəzi ailə problemləri ilə məşğul olmaq fürsəti olacaq. Həyata ümidlə baxacaqsınız. Bir çox istiqamətdə dəstək alacaqsınız. Yoldaşlarınızla münasibətiniz ələ olacaq. Bu gününüz məhsuldarlığı ilə seçiləcək. Çünki ictimai aktivliyinizlə fərqlənəcəksiniz. Yaxşı təşkil edilmiş tədbirlər gününüzə istiqamət vermənizi asanlaşdıracaq, şəxsi münasibətlərdə müsbət təmayüllərin təsiri artır. Yaşamdan şikayətlənməyə səbəb yoxdur. Sevdiyiniz insan ideyalarınızı dəstəkləyəcək. Təşəbbüskar olmaqdan çəkinməyin, müsbət tendensiyaların təsiri səhərlər çox güclü olmasa da getdikcə nəzərə çarpacaq. Onlar sizi nəinki mükəmməl başa düşəcəklər, həm də bir çox ideyalarınızı dəstəkləyəcəklər və lazım gələrsə hər şeydə həvəslə kömək edəcəklər. Çətin ki, kimsə cazibənizə biganə qala bilsin. Şübhəsiz ki, tezliklə birlikdə həyata keçirmək istədiyiniz yeni planlar, ideyalar ortaya çıxacaq, qida rasionuna diqqət yetirin. Tamahkarlıq etməyin, artıq yeməyin. Məişət qayğıları və ya maliyyə məsələləri fikir ayrılıqları ilə ixtilaf yarada bilər, pulla ehtiyatlı olmalısınız, bu planlaşdırılmamış alışlar və əməliyyatlar üçün əlverişli gün deyil.